Ölkədə bir dəfəlik ödəmə 190 manatın verilməsi iş yerlərinin bağlanması ilə əlaqədar idi. Oxuzun məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı bildirib. Sədr qeyd edib ki, hazırda iş yerləri açılıb və həftə sonu məhdudiyyətlərdən sonra insanlar işə çıxacaqlar. Hazırda 190 manatın verilməsi gündəmdə deyil, deyə o əlavə edib.